Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan İranlı həmkarının vəfatı ilə bağlı ölkədə bir günlük matəm elan edib. Bu barədə TRT Haber məlumat yayıb. Ərdoğan onu da bildirib ki, Akıncı İran rəhbərliyinin xahişi ilə qəza baş verən əraziyə göndərilib. Bayraktar Akıncı İranlı qardaşlarımızın xahişi ilə axtarış xilas etmə əməliyyatlarında fəal iştirak edib. Akıncı çətin hava şəraitinə baxmayaraq, ümumilikdə 2100 km uçub. Missiyasına uğurla başa vurduqdan sonra ölkəmizə qayıdıb. İranda prezident seçkilərinin keçiriləcəyi tarix açıqlanıb. Bu barədə İran seçki qərargahının sözçüsü Möhsün Əslami açıqlama verib. Onun sözlərinə görə, iyunun 28-də ölkədə növbədənkənar prezident seçkiləri keçiriləcək.